özü əmin olsa ki, bunun satdığı məsəl üçün X məhsuldur, amma X deyil, içini doldururlar. X bir şampun. Brend deyil də, hansısa bir sexdə içini doldururlar. Həmin menecer iş tapıb sonra çıxmalıdır. Amma o iş axtarmağa başlamalıdır. Korporativ mühitdə ədalət axtarmaq mənasızdır. Çünki siz artıq ona başlayanda öz ədalət anlayışınızdan baxırsınız, amma siz şirkətdə işləyirsinizsə, şirkətin daxilində şirkətin maraqları var və şirkət ədalət anlayışını təmin eləyəcəm deyə sizə bir söz verməyib. Satış meneceri üçün ümumiyyətlə motivasiya puldur. Pulunu ver, işlət. Pulunu ver də kəsmə. Yəni satdığı halda təbii ki. Satış tərəfi qeyd edir ki, 100 dənə potensial olmayan müştəri girib içəri. Cibində bir qəpik olmayanı gətirmisən. Ona görə mən sata bilməmişəm. Universiteti qutarandan sonra döngüyə düşürük ki, təcrübə istəyirlər. Təcrübəmiz yoxdur. Bizə bir iş verin ki, təcrübəmiz olsun. Biz necə eləyək? Sahibkar mənə deyirdi ki, Altay sən elə bil ki 51% müştərinin tərəfindəsən. 51% keçmən tərəfədə. Artıq satış nə isə sırmaq deyil. Əvvəl o dırnaq arası Sovetin vaxtında alverçi təfəkkürü deyil. Reklam şirkətində 300 manata başlayır.